Gözümdə dünənin uşağı kimi, dördünüz bir ağac budağı kimi, gələcək bir evin çırağı kimi, nə tez böyüdünüz, Allah saxlasın. Təzə tər pöhrəsiz yaşıl yarpaqlı, yarpağı küləkdən sığal daraqlı, göyərib dördüzdən salxım saçaqlı, yaşıl söyüdünüz, Allah saxlasın. Uca dağlar kimi başınız duman, almaz tək cilasın vurubdu zaman, rəftarda anadan səliqə sahman, ata öyüdünüz, Allah saxlasın. Həyat yolu dərə təpəli düzlü, uzaqdan baxana bəzəkli süslü, bir ürəksiz dördüz, dört yanlı üzlü, birgə döyündünüz, Allah saxlasın. Allahım saxlasın dedim min kərə, bir soydan törəmə, bir köhtən pöhrə, eyni soy adını bölüb dört yerə, adıyla öyündüz, Allah saxlasın. Arzum da sizləri şad gündə görüm, illərimə o şad gündən taç örüm, sizlər ilə birgə dörd ömür sürüm, ağ olsun üzünüz, Allah saxlasın.